Salam, hörmətli müəllimlər. Bugünkü dərsimizdə biz Excel-də hesablamaları davam edəcəyik. İlk öncə, bugünkü dərsin planı ilə şagirdləri tanış edirik. Keçən dərs öyrəndiklərimizi yada salır, ev tapşırıqlarını yoxlayırıq. Daha sonra şagirdlər platformaya daxil olaraq sənədi kompüterə yükləyirlər. Sənədin yüklənmə qaydasını şagirdlərə nümayiş edə və sənədi buradan yükləyə bilərsiniz. Keçən dərs qazandığımız bacarıqları yada salmaq üçün belə bir tapşırığımız var. Marsobotun dostları Mars tozunda tapdıqları meteoroid qəlpələrini yığdılar. Marsobot uşaqların hər birinə nə qədər qəlpə yığdığını hesablamağa qərar verdi. 9 gün ərzində Marsobot verilənləri cədvələ yazdı. Marsobota hesablama aparmaqda kömək edin. Hesablamalar təkrar adlı tapşırıqda Y sütununda biz uşaqların hər bir gün ərzində cəmi neçə qəlpə topladığını hesablamalıyıq. Bunun üçün cəm düsturu olan sum funksiyasından istifadə edəcəyik. İlk öncə bərabər işarəsi qoyulur. Funksiya yazılır. Mötərizə daxilində diapazon qeyd edilir. Eyni qaydanı digər günlər üçün də təkrarlayırıq. B11, C11, D11 xanasında hər bir uşağın cəmi neçə qəlpə topladığını eyni düstur vasitəsilə hesablayırıq. B12, C12, D12 xanalarında isə hər bir uşağın maksimum neçə qəlpə yığdığını hesablayırıq. Bunun üçün maksimum funksiyasından istifadə edəcəyik. Cavabların doğruluğuna buradan baxa bilərsiniz. Şagirdlərin diqqətinə çatdırın ki, sənəd üzərində hər dəyişiklikdən sonra sənədi yadda saxlasınlar. Keçən dərs biz cədvəl redaktorunda toplama və çıxma vasitəsilə hesablamalar aparmışdıq. Bu dərs isə vurma və bölmənin yazılmasına baxacağıq. Vurmanın və bölmənin cədvəldə yazılma qaydasını şagirdlərə nümayiş etdirin. Növbəti tapşırıqda digər planetlərlə yer planeti arasındakı zaman fərqini müqayisə edəcəyik. Tapşırıq digər planetlərdə zaman vərəqində yerləşib. Burada B sütununda planetlərdə sutqanı saatla, S sütununda isə ili gün ilə ifadə etməliyik. Yer kürəsində bir sutqa 24 saatda, il isə burada standart olaraq 365 günə bərabər götürüləcək. Gəlin siyahı üzrə tapşırıqları yerinə yetirək. Merkuridə gün, yer günü ilə müqayisədə 2,41 dəfə uzundur. Vurmadan istifadə edərək cavabı tapa bilərik. İl isə yer ilə müqayisədə 4,15 dəfə daha qısadır. Bölmədən istifadə edərək bu cavabı da tapa bilərik. Eyni ilə digər planetlər üçün də bu qaydaları təkrarlayırıq. Əgər vaxtınız qalarsa, bonus tapşırığı yerinə yetirə bilərsiniz. S sütununda hər bir uşağın yer təqviminə görə neçə yaş olduğunu tapırıq. Bunun üçün B2 xanasından B3 xanasını çıxaraq bu fərqi 365-ə bölmək lazımdır. Bu qaydanı digər xanalara da şamil edirik. Hər bir uşağın Mars təqviminə görə yaşını hesablamaq üçün isə burada verilmiş qaydaya riayət edərək C3, C6 diapazondakı hər bir xananı 1,88-ə vururuq. Dərsin ikinci hissəsinin planı ilə şagirdləri tanış edirik. Tapşırığımız hazırlanmış Mars təqvimində səhvi düzəltməkdir. Burada xana formatında səhvə yol verilib. Xananın müxtəlif formatları mövcuddur. Bugün biz tarix və ədəd formatlarını öyrənəcəyik. B sütununda Mars təqviminə görə tarix verilmişdir. Deməli, bu sütun tarix formatında olmalıdır. Bu diapazonu işarələmək və sağ düyməni basaraq kontekst menyudan Format Cells, yəni xanaların formatı əmrini seçirik. Burada Date, yəni tarix formatını seçə, istədiyimiz formanı buradan qeyd edə bilərik. OK düyməsi basıldıqda məlumatlar düzgün formada veriləcək. İndi isə növbə C sütunundadır. Burada günlərin sayı qeyd olunmalıdır.
Bu isə sadəcə ədəd formatıdır. Eyni qayda ilə sağ düymə vasitəsilə kontekst menyunu açır, format cells əmrini seçirik. Buradan number formatını seçir və onluq kəsirlərin sayını 0 edirik. Ən sonda isə Kepler ilə Mars robotunun arasındakı yaş fərqini tapırıq. İndi isə Excel-də işimizi asanlaşdıran funksiya ilə avtodoldurma ilə tanış olacaqıq. Excel-də tez bir zamanda xanaları doldurmaq olar. İstər sətir, istərsə də sütun istiqamətində. Excel-də bu funksiya avtodoldurma adlanır. Burada istənilən növ veriləni bu qaydadan istifadə edərək xanalara doldurmaq mümkündür. Rəqəm, mətin, işarə, hətta düsturlarda. Gəlin avtodoldurmadan istifadəni 5-ci tapşırığımız olan vurma cədvəl üzərində öyrənək. İlk öncə 1-ə vurmanı yazaq. Birinci sətirdə 1 vurulsun 1 bərabərdir 1 yazaq. Və səliqəli görünməsi üçün mərkəzə düzləndirək. İlk sütunda 10-cu sətrə kimi 1 yazılması üçün xananın kənarındakı nöqtədən tutaraq aşağı doğru çəkirik. Budur. A sütununda 1-lər yazıldı. Eyni qayda vurma işarəsi üçün də keçərlidir. Lakin digər sütunda 1-dən 10-a qədər artımlı ədədlər yazmalıyıq. Bunun üçün bir neçə qayda göstərəcəm. Birinci qayda. Bayaq göstərdiyim şəkildə xananın kənarındakı nöqtədən çəkərək 10 ədəd 1 yazırıq. Sonda burada gördüyünüz avtodoldurma menyusundan ikinci əmri, ardıcıl doldurma əmrini seçirik. Bərabər işarəsini olduğu kimi köçürə bilərik. İkinci qaydanı cavablarda göstərəcəyəm. Belə ki, klaviaturadan Ctrl klavişini basılı saxlamaqla xananın kənarındakı nöqtədən çəkərək ardıca doldura bilərik. Gəlin 2-yə vurmanı da bu qaydada yazaq. Nəzərinizə çatdırım ki, cavabları şagirdlər vurma əmri vasitəsilə yerinə yetirməlidirlər. Məhz bu səbəbdən gəlin düsturu daxil edək. Bayaq qeyd etdiyim kimi, hətta düsturları belə digər xanalara doldura bilərik. Burada diqqət eləsək, görərik ki, xana ünvanları ardıcıllıqla dəyişir və bu səbəbdən biz doğru nəticə əldə etdik. Biz doldurmanı nəinki ardıcıl, hətta 2, 3 və digər artımla da düzə bilərik. Bunun üçün, məsələn, 2-2 artmış ədəd almaq üçün ilk xanaya 2, digər xanaya 4 yazırıq. Hər iki xananı seçərək əvvəlki qaydanı yerinə yetiririk. Bu qayda digər formada rəqəmlər artımına da aiddir. Daha əvvəldə də qeyd etdiyim kimi, hətta mətnləri belə digər xanalara bu qaydada yerləşdirmək mümkündür. Sətir üzrə doldurmaq üçün isə bu nöqtədən tutaraq sətir boyunca hərəkət etdirmək kifayətdir. Şagirdlər göstərilmiş qaydada tapşırığı yerinə yetirdikdən sonra sənədi yadda saxlayır və bazaya yükləyirlər. Ev tapşırığı olaraq iş dəftərindən səhifə 12-də yerləşən tapşırıq 1-i yerinə yetirməyi tapşıra bilərsiniz. Və sonda bugünkü dərsdə öyrəndiklərimizi yada salırıq. Bugünkü dərsimiz bu qədər. İzlədiyiniz üçün təşəkkürlər.